Qalibiyyətə gedən yolun 25-ci günü. Rəşadətli ordumuz 4 il öncə 21 oktyabrda Zəncilan rayonunun Mincivan qəsəbəsini və Xurama, Xumarlı, Sarıl, Babaylı, 3-cü Ağalı, Hacallı, Qıraq Müşlan, Üdgün, Hurabad, Çəri Müşlan, Məlikli, Cihangirbəyli, Baharlı kəndlərini işğaldan azad etdi. Bu barədə Prezident İlham Əliyev özünün rəsmi Twitter səhifəsində məlumat verdi. Amansız döyüşlər nəticəsində həmin gün düşmənin 5-ci, 6-cı, 7-ci dağıtıcı alaylarının və 18-ci motatıcı diviziyasının müdafiə olunan bölmələri canlı qüvvə və döyüş texnikasını itirərək geri çəkilməyə məcbur edildi. Bölmələrimiz çoxlu sayda silah sursatı qənimət götürdü. Azərbaycan hava hücumundan müdafiə bölmələri Füzuli və Tərtər istiqamətlərində Ermənistan silahlı qüvvələrinə məxsus 3 taktiki pilotsuz uçuş aparatını, Horadiz istiqamətində isə 1 pilotsuz uçuş aparatını zərərsizləşdirdi. Düşmən isə vəhşiliyindən əl çəkmirdi. Ermənistan silahlı qüvvələrinin yaşayış məntəqələrimizi ağır artilleriya qurğularından və raket sistemlərindən atəşə tutması nəticəsində 25 gün ərzində ölən mülki şəxslərin sayı 63-ə çatdı. 292 nəfər xəsarət aldı. 1981 ev, 90 çox mənzilli yaşayış binası və 386 mülki obyekt yararsız vəziyyətə düşdü. Cavab gecikmədi. Müdafiə Nazirliyi artilleriya bölmələrimizin gecə və gündüz həyata keçirdiyi atışlardan və düşmənin döyüş meydanında atıb qaçdığı hərbi sursatlarının video görüntülərini yaydı. Ordumuz irəliyə, düşmən geriyə gedirdi. Hər ötən gün qələbə xəbərləri gəlir. Torpaqlarımız işğaldan qarış-qarış azad edilirdi. Tarixi zəfərimizə 19 gün qalırdı.